Hər bir insanın sağlam yetkin bir fərdə çevrilməsi üçün onun təməl ehtiyacları var. Bu ehtiyaclar uşaqlıqdan ödənməlidir. Əgər bu ehtiyaclar ödənmirsə, o zaman biz həyatımızda müxtəlif problemlər yaşayırıq. Nədir bu ehtiyaclar? Hansılardır bu ehtiyaclar? Birinci, güvənlik ehtiyacı, yəni təhlükəsizlik ehtiyacı. Hər bir uşaq uşaqlıqdan bilməlidir ki, o təhlükəsizlikdədir, təhlükəsiz bir şəraitdə böyüyür. İkinci ehtiyacımız güvənli bağlanma stilidir. Əgər o bağlanma stili güvənli deyilsə, biz gələcəkdə münasibətlərdə ciddi problemlər yaşayırıq. Üçüncü, özünü sərbəst şəkildə ifadə etmə ehtiyacıdır ki, bu ehtiyac ödənmədikdə biz böyüdükdə sağlam yetişkin bir fərdə çevrilə bilmirik, öz fikirlərimizi sağlam şəkildə ifadə edə bilmirik. Dördüncü ehtiyacımız özünə inam ehtiyacıdır ki, biz özümüzə inanıb güvəndikdə həyatda uğurlar qazana bilirik. Beşinci əsas ehtiyacımız isə düzgün, realistik sərhədlər qoymaq bacarığıdır ki, insanlarla münasibətlərdə problemlər yaşamayaq.